Azərbaycan prezidenti İlham Əliyev Gürcüstanın baş naziri Irakli Kopakhidzeyə təbrik məktubu ünvanlayıb. Gürcüstanın baş naziri kimi fəaliyyətə başlamağınız münasibətilə sizi səmimi qəlbdən təbrik edirəm. Biz tarixən bir-birinə dostluq və məhriban qonşuluq telləri ilə bağlı olan xalqlarımızın iradəsinin güclə난 Azərbaycan-Gürcüstan münasibətlərinə xüsusi əhmiyyət veririk qarşılıqlı etimat və dəstəyə əsaslanan dövlətlərarası münasibətlərimizin və əməkdaşlığımızın dinamik və hər tərəfli inkişaf edərək bugünkü səviyyəyə yüksəlməsi və yeni məzmun kəsb etməsi bizi sevindirir. Həmin həm ki, sağlam təməllər üzərində qurulan Azərbaycan-Gürcüstan ənənəvi dostluğu, qarşılıqlı faydalı əməkdaşlığı və strateji tərəfdaşlığı ölkələrimizin rifahı, regionumuzun çiçəklənməsi naminə birgə səylərimizlə bundan sonra da yüksələn xəttlə inkişaf etməyə və möhkəmlənməyə davam edəcəy. Sizə möhkəm can sağlığı, xoşbəxtlik, dost Gürcüstan xalqının əminamanlığı və firavanlığı naminə qarşıdakı məsul fəaliyyətinizdə müvəffəqiyyətlər arzulayıram deyə məktubda qeyd olunub.